Salam müəllimlər. Bugünkü dərsimizin mövzusu interaktiv dərsdir. Bilirsiniz ki, biz artıq kitabın daha öncəki mövzularında hüquqi savadlılıq bölməsinə baxdıq. Yəni orada təhsil qanunu, dövlət standartları, terminlər mövzusu, ümumiyyətlə kurikulum haqqında baza hüquqi savadlılıq bilgilərinə baxdıq. Artıq sonradan biz təfəkkür, taksonomiya, bilik və fəaliyyət kimi mövzuları da yekunlaşdırandan sonra artıq fəaliyyət, strategiya hissəsinə keçirik ki, interaktiv dərs nədir, necə qurulmalıdır, müasir təhsil proqramında şagird yönlülük prinsipində, tələb yönlülük prinsipi ödənməklə, tətbiq olunmaqla necə interaktiv dərs qurulmalıdır. Demək, müəllimlər, öncə biz interaktiv dərsin nə olduğuna, mahiyyətinə varmalıyıq ki, nədir ki, adi dərsdən, interaktiv dərsin fərqi nədir? Bilirik ki, köhnə təhsil proqramı ilə müasir təhsil proqramında, müasir kurikulumda fərqlər hansılardır? Mən özüm də dəfələrlə hər dərs sizə özümün təhsil aldığım mühitlə indi təhsil verdiyimiz mühiti müqayisə edərək xüsusiyyətlərini hər zaman izah edirəm ki, biz köhnə təhsil proqramında əzbərçiliyə əsaslanan bir təlim modelində təhsil alırdıq. Yəni, oxu, əzbərlə, qiymət üçün çalış, əsas önəmli olan yüksək qiymətdir, bir şey əzbərləməlisən, mahiyyətinə varmaq o qədər də önəmli deyildi, sadəcə bu da bünövrə olmadan üst görüntü üçün olan biliklərin formalaşmasına gətirib çıxarırdı. İnteraktiv dərsdə isə şagirdlər müəllimlə bərabər həm axtarır, araşdırır, tətbiq edir, dəyərləndirir, biz bundan əvvəl layihə əsaslı öyrənmə, problem əsaslı öyrənmə, oyun əsaslı öyrənmə modellərində biz bunların hamısına baxdıq ki, şagirdlər bu müasir təhsil modellərində hansı bacarıqları formalaşdırırlar. İnteraktiv dərsdə şagirdlərdə əməkdaşlıq qabiliyyəti formalaşır, normal sağlam ünsiyyət qurmaq qabiliyyəti formalaşır. Eyni zamanda onların dərk etməsi çox yüksək inkişaf edir. Çünki tənqidi təfəkkür, məntiqi və yaradıcı təfəkkür, təhlil etmə qabiliyyəti, dəyər vermək qabiliyyəti, nəticə çıxarmaq, əlaqələndirmək, sual vermək, sual formalaşdırmaq kimi bir sıra idraki qabiliyyətlərin inkişafına səbəb olur interaktiv dərs. Hərfi mənasına da baxsaq, interaktiv dərs maksimum dərəcədə hər iki tərəfin, yəni müəllimin də, şagirdlərin də fəal olduğu anlamına gəlir. Onu da qeyd edək ki, burada qarşılıqlı fəal dərs deyərkən yalnız fiziki fəallıqdan söhbət getmir. İdraki fəallıq da çox önəmlidir. İnteraktiv dərsin bir sıra üstünlükləri var müəllimlər. Çox üstünlüyü var, amma ümumiyyətlə bunları başlıqlar altında toparlasaq, 3 əsas məqama çox böyük təsir edir. Birincisi, elə kurikulum hazırlığına başladığımızdan bugünə qədər səriştələr, bacarıqlar, kompetensiyalardan danışırıq. Yəni, şagirdə adi real həyatda lazım olacaq bacarıqları formalaşdırır interaktiv dərs. İkincisi, onların nailiyyətlərinin ölçülə bilməsidir. Nailiyyətlərinin ölçülə bilməsi deyəndə nə nəzərdə tutulur? İnteraktiv dərs zamanı qarşılıqlı fəallıq fəal şəkildə keçirilən bu dərslərdə müəllim şagirdlərdə yuxarıda saydığımız bu bacarıqları formalaşdırmaqla yetinmir. Eyni zamanda onların formalaşma dərəcəsini, səviyyəsini ölçür, yəni qiymətləndirmə aparır və sırf obyektiv aparılmış qiymətləndirmə onların nailiyyətləri hansı dərəcədə mənimsədiyini üzə çıxarır. Bir də interaktiv dərsin çox önəmli bir üstün tərəfi şagirdlərin motivasiyası məsələsini tənzimləməsidir. Yəni, köhnə təhsil proqramında necə idi? Pasiv şəkildə biz otururduq, müəllim bizə informasiya ötürürdü, biz nə qədər başa düşdüksə artıq düşürdük, geri qalanı da qalırdı ehtimal nəzəriyyəsinə. Yəni, nə öyrəndin, öyrəndin. Dinləyərək artıq, burada Edgar Deyl promidasını, təlim konusunu yada salırsınız, dinləyərək nə qədər öyrəndinizsə elə ondan ibarət idi. Və növbəti dərsdə dərsin soruşulması prosesində əgər suallar verilərdirsə, bu suallar da aşağı təfəkkür sualları idi. Aşağı təfəkkür mərhələsini stimullaşdıran suallar idi. Ona görə də interaktiv dərs şagirdləri şəxsiyyət kimi yetişdirməkdə çox böyük üstünlükləri var.
Eyni zamanda üstünlüklərdən birincisi nə demişdik? Real həyat bacarıqları formalaşdırır. Baxın, orada çox böyük məsələlər var toxunacağımız. Bu real həyatı bacarıqları biz iş üsullarında da baxacaq ki, nələr formalaşdırır. Amma müəyyən bir problem qoyulur onu həll etmək istəyəndə. Hansısa bir rollu oyun oynayan zaman, simülyasiya quran zaman şagirdlər, məsəl üçün simülyasiya nə idi? Hansısa bir şagirdə dərsi keçməyə həvalə edirdik ki, gəl filan kəs, sən bugün müəllimsən, dərsi keçəcəksən. O, həmin prosesin özündə o qabiliyyətləri qazanırdı artıq. Ki biz ona o qabiliyyəti əlavə olaraq öyrətməyə çalışmırdıq və o prosesin tətbiki zamanı o xüsusi qabiliyyətləri formalaşdırırdı. Bu interaktiv dərsin 3 üstün tərəfi oldu. Real həyati bacarıqların formalaşması, şagird nailiyyətlərinin ölçülə bilinməsi və şagird motivasiyasının tənzimlənməsi. Bir də bizim direktivlərimiz var ki, interaktiv təlim nələrə şərait yaradır, interaktiv dərs nə kimi xeyirdir şagirdlərin inkişafına və müəllimin tədrisdə doğru tədrisi təşkil edə bilməsi, strategiyaları doğru qura bilməsi, nə kimi üstünlükləri var. Bunlardan birincisi şagirdləri dərsə cəlb olmağa həvəsləndirməkdir. Çünki interaktiv dərsdə artıq hamının fəaliyyətdə olduğunu, hamının çalışdığını, işçi qrup atmosferi bütün şagirdlərə yayılır. Yəni, ən zəif şagird belə nəsə cavab verməyə can atır, nəsə araşdırıb tapmağa can atır, hansısa bir prosesin içində özünü o qrupun üzvü kimi hiss eləməyə çalışır. Şagirdlərə cavab verməyə, müzakirə etməyə və praktik tətbiqə sövq edən suallar vermək mütləqdir. Şagirdlərin diqqətini çəkən onları cavab verməyə sövq edən təlim vasitələrindən istifadə olunması. Təlim vasitələri də bura resurslar daxildir, sizin qiymətləndirmə üsulları üçün seçdiyiniz vasitələr daxildir, iş vərəqləri, telefonlar, kompüterlər, xəritələr, planşetlər, yəni öyrətmə üçün, öyrənmə fəaliyyətləri üçün istifadə olan hər şey təlim vasitələridir. Sinifdə işçi qrup atmosferinin yaradılması, şagirdlərlə bərabər müəllimin də fəaliyyətlərə cəlb olunması. Baxın, bəzən səhv anlaşılır ki, interaktiv dərsə yalnız şagirdlər aktiv olmalıdır, onlar işləməlidir, araşdırmalıdır, tapmalıdır, təqdimat eləməlidir, cavab verməlidir, ünsiyyət qurmalıdır. Amma bu doğru deyil. Həm müəllim aktiv olmalıdır, həm şagirdlər qarşılıqlı aktiv nəzərdə tutulur. Yəni, müəllim fasilitatordur, istiqamət verir, bütün prosesin içindədir, yol göstərir, kömək eləyir, dəstək olur, scaffolding eləyir və şagirdlər də prosesi tətbiq edən və yerinə yetirən şəxslər olaraq dərs qurulur. Baxın, interaktiv dərsin əvvəlki təhsil proqramına uyğun dərslərdən əsas fərqlərindən biri də nədir? Müəllim dərs zamanı şagirdlərin potensialını ölçə bilir. Yəni, artıq hamı fəaliyyətdə olduğuna görə, hamı müəyyən bir nəyisə öyrənməyə, araşdırmağa, təqdim etməyə, bayaq dediyimiz kimi işçi qrupun işçi aurasına, o atmosferiyaya qoşulmağa can atdığına görə, artıq müəllim hansı şagirdin hansı potensiala layiq olduğunu, hansı qiymətə layiq olduğunu üzə çıxara bilir. Eyni zamanda şagirdlərdə maraq yaranır dərsə ki, qoy mən də çalışım, mən də nəsə öyrənim, mən də təqdim edim, mən də yaxşı qiymət alım. Yəni, bu işçi qrupu aurası yaradılması bu cəhətdən həm müəllimlər üçün məqsəd uyğundur, maraqlıdır, həm də şagirdlər üçün. Demək, dostlar, interaktiv dərsdən danışarkən bir məsələyə də toxunaq, ona da aydınlıq gətirək. Yəqin ki, siz eşitmisiniz 7 mərhələli dərs, mərhələləri ardıcıl tətbiq eləmək, 45 dəqiqəni 7 mərhələyə zaman qrafiki baxımından doğru bölmək. Yəqin ki, bu sözləri çox eşitmisiniz. Bir müddət əvvəl, bir neçə il əvvəl, yeni əlavə olmuş tətbiqlərin içərisində dərsin 7 mərhələyə bölünməsi kimi bir yenilik də gətirilmişdi və bu tətbiq olunmuşdu. Demək, dərsin 7 mərhələsi deyəndə bura ilk başlayaraq motivasiya, tədqiqat sualının qoyulması, tədqiqatın aparılması, informasiyaların müzakirəsi, informasiyaların mübadiləsi, nəticə çıxarma və qiymətləndirmə, bir də refleksiya kimi mərhələlərə bölünmüşdür.
Ama tətbiqlərdən bir neçə il keçəndən sonra göründü ki, bu çox da effekt vermir. Yəni müəllimlərin hamısı 7 mərhələli dərsi düzgün qura bilmir və yaxud da ki, müəllimlər elə başa düşdülər ki, 7 mərhələli dərs məcburidir. Müasir dərsdə keçsən, əvvəlki proqrama uyğun dərsdə keçsən, dərs mütləq 7 mərhələli olmalıdır deyə belə bir səhv fikir yarandı. Ona görə də hal-hazırda ən çox dərsin iki mərhələsi, motivasiya və refleksiya mərhələlərinə önəm verilir. Bu o demək deyil ki, o dərsin əvvəli motivasiya, dərsin sonu refleksiyadan başqa digər mərhələlərə önəm vermək lazım deyil. Təbii ki, bu doğru fikir deyil. Məsəl üçün, dərsin ortasında biz tədqiqat aparılması prosesinə diqqətimizi çəksək, elə onun özü 7 mərhələli dərsdə tədqiqat mərhələsinə uyğun gəlir. Yəni, demək istədiyimiz odur ki, siz 7 mərhələdə dərs keçməyə məcburam deyə bir fikrə qapılmayın. Siz çalışmalısınız ki, interaktiv keçəsiniz dərsi. Dərsi interaktiv keçmək üçün də mütləq şəkildə siz qanunla kitabda yazılmış hansısa bir oyunu, üsulu tətbiq etmək məcburiyyətində deyilsiniz. Şəxsən yenə də mən öz nümunəmdən deyirəm, mənim öz müəllimim hələ 2000-ci illərin əvvəllərində kurikulum hələ Azərbaycanda olmayanda, bilirsiniz ki, kurikulum 2008-ci ildə ilk dəfə birinci siniflərdən tətbiq olunmağa başlayıb. Hələ 2000-ci ilin əvvəllərində bizim müəllimimiz, mənim ixtisas müəllimim çox yüksək səviyyədə interaktiv dərsi qururdu. Mən onda bilmirdim ki, o interaktiv dərsi. Amma mənim bildiyim o idi ki, o dərs çox gözəl keçirdi. Və biz o dərsin olmasını günlərlə gözləyirdik ki, filan günü, filan saat 45 dəqiqə biz istirahət eləyəcək. İstirahət nə idi? Dərs çox maraqlı keçirdi. Sual-cavab o qədər maraqlı idi. Sinifdə ən zəif, ən potensialı aşağı olan şagirdlər belə, hansı ki, digər fənlərdə müəllimlər olaraq heç nə bilmir adı qoymuşdu. Heç nə səsi çıxmır, danışmır və heç nə bilmir. O şagirdlər belə həmin müəllimin dərsində hamı fəaldır, dərsə cəlb olunurdu. Onlar işləyirdilər, sual-cavabda iştirak edirdilər, tapşırıq yazırdılar, cavab verirdilər, axtarırdılar, araşdırırdılar. Yəni, interaktiv dərs bu bir modeldir. Bizə önəmli deyil ki, mən köhnə proqramdan dərs keçirəm, təzə ilə dərs keçirəm. İnteraktiv dərs keçmək cəlb olmanı yüksəldir, qavrama faizini yüksəldir, şagirdləri hamısını dərsə cəlb eləyir, öyrənməni yüksəldir, təlimin məqsədinə çatmağa daha effektiv imkanlar yaradır. Yəni, dərsin məqsədi nədir? Bugün biz şagirdlərə nələrsə öyrətməliyik, hansı bilik və bacarıq. İnteraktiv dərsi elə qurmalıyıq ki, bəzən elə bir üsul ola bilər ki, heç kitabda yazılmaz, amma sizin öz şəxsi yaradıcılığınızdan istifadə edərək, o üsuldan istifadə edib dərsi gözəl qura bilərsiniz. Dərsi gözəl qurmaq 45 dəqiqə müzakirələr, söhbətlər demək deyil. Başqa temalardan da, başqa mövzulardan da söhbət salıb dərsi gözəl keçmək olar. Məsələ, dərsin gözəl keçməsi o zaman bilinir ki, dərsin məqsədi reallaşsın. Yəni, bugün nə öyrətməli idimsə, onu öyrədə bilmişəmsə, demək dərs çox effektiv keçib və gözəl keçib. Və burada belə bir mövzu ortaya çıxır ki, biz dərsi necə keçək ki, effektiv nəticələnsin və buna görə də öyrənmə tərzlərini nəzərə almalıyıq müəllimlər. Baxın, yenə də vurğulayıram, köhnə təhsil proqramında şagirdlərin öyrənmə tərzini nəzərə alaraq dərs keçmək deyə bir kriteriya yox idi. Ona görə də hansı müəllimin metodu nə idisə, daimi, davamlı olaraq o metodla dərsi keçirdi, öyrənən öyrənirdi, öyrənməyən də qalırdı bilmədən. Müasir təhsildə isə artıq öyrənmə tərzləri nəzərə alınmalıdır. Burada ən çox Gardner nəzəriyyəsi bizim yadımıza düşəcək və eyni zamanda şagirdlərin öz şəxsi xarakteri, şəxsi xüsusiyyətləri, qavrama tipləri, zəka tipləri, intellektləri, öyrənmə tərzləri çox böyük rol oynayacaq. Bilirsiniz ki, Gardner-də belə bir təsnifat var idi: intellektin tipləri. Kimləri məkan-vizual qavramaları güclüydü, kimləri lingvistik qavramaları, bir başqasının kinestetik, digərinin musiqi və s. Bax, öyrənmə tərzləri elə bundan danışılır. Məsəl üçün, fərqli cəhəti nədir? Bir başqa aspektdən baxsaq, elə uşaq var tək başına öyrənməyi xoşlayır. Elə uşaq var qrupla işləyən zaman daha aktiv və effektiv fəaliyyət göstərir. O elə uşaq var müəllimlə birgə, müəllim dəstək və istiqamət verəndə, elə uşaq var sərbəst, özü istəyir ki, nəticə əldə eləsin. Bax, bunlar hamısı
öyrənmə tərzlərinə aiddir. Digər bir məsələ də bəzən danışaraq, izah edərək qavramalarını təmin eləyə bilmədiyimiz zamanlarda onlara kiçicik bir şəkil situasiya bəs eləyir ki, onlar mövzunu başa düşsünlər, anlasınlar. Yəni, izahla başa düşməyənlər görərək qavraya bilərlər, musiqi ilə qavraya bilərlər, rol oyun, tətbiq ilə qavraya bilərlər. Fərqi yoxdur. İnteraktiv dərsdə bizim məqsədimiz öyrənmə tərzini mütləq şəkildə nəzərə almaqdır. Edgar Deyl piramidası. Məsəl üçün, elə uşaq var video baxaraq yenə də anlamır. Deyir, yox da, o niyə elə oldu ki, mən başa düşmədim, ay müəllim. O uşağa o prosesi, əgər mümkündürsə, o problemi tətbiq elətdirərək öyrətmək lazımdır. Tətbiq eləyərək öyrənmirsə, bir başqasına öyrətdirərək, simulyasiya, təqlid edərək öyrətmək lazımdır. Bax, Gardner nəzəriyyəsi, Edgar Deyl piramidası, bunlar hamısı öyrənmə tərzlərini bizə mahiyyətini izah eləyən əsas nəzəriyyələrdir. Demək, elə bizim özümüz üçün də, yalnız şagirdlər üçün yox, biz özümüz də nəyisə öyrənərkən və öyrədərkən özümüzün hansı tərzə sahib olduğumuzu bilməliyik. Ümumi formada toparlasaq, bunu 4 başlıq altında birləşdiriblər. Vizual öyrənmə, audial öyrənmə, yəni akustik, eşit vərək. Kinestetik öyrənmə, bu hərəki bacarıqlar və toxunaraq 5 duyğu orqanından biri də hissləri idi. Düzdür, toxunaraq öyrənmə. Bir də oxuyub yazaraq öyrənmə var idi. Yəni, bunları öyrənmə tərzləri olaraq yadda saxlayırıq. Öyrənmə tərzlərindən birinci məkan vizual, yəni vizualizasiya ilə öyrənməni qeyd edirik. Bilirik ki, bu göz yaddaşı güclü olanda daha effektiv olur. Biz danışmışdıq şəkillər, eskizlər, sxemlər, beyin çərçivələri, beyində vizuallaşdırma, canlandırma kimi hallar, situasiyalar bu öyrənməni daha da aktivləşdirir. Dərslərdə bunu necə qura bilərik? Məsəl üçün, şəkillər çəkməklə, rəngli kartlardan istifadə etməklə, yapışqanlı qeyd kağızlarından istifadə etməklə və rənglərlə işarələməklə, yəni göz yaddaşımıza daha effektiv nələr təsir eləyərsə, bunlarla, buna uyğun dərs üsulları qurmaqla aktivləşdirə bilərik. İkincisi, eşidərək, yəni səsli qavrama aiddir bura, öyrənmə tərzlərindən audial qavrama. Burada bilirik ki, görməkdən çox, hiss etməkdən çox, hərəkətdən çox eşidərək qavrama güclüdür. Burada mühazirə və müzakirələr daha effektivdir. Çünki müzakirə zamanı eyni zamanda eşidərək və dinləmə qabiliyyəti güclü inkişaf edir uşaqlarda ki, dinləyərək öyrənir. İnformasiyanın digərlərindən dinləməyə üstünlük verirlər. Eşitdiklərini effektiv şəkildə xatırlamağa üstünlük verirlər bunlar. Bu cür öyrənməni necə aktivləşdirmək olar? Dərslərdə səsli qeydlərlə işləmək, yoldaşlarla nəyisə müzakirə etmək, oxu, sürətli oxu, fasilədli oxu, ucadan oxu kimi üsullardan istifadə etməklə. Bir də öz oxuduqlarını səsli şəkildə danışaraq öyrənmə daha effektiv təsir eləyir audio öyrənmə tərzinə malik olan insanlarda. Üçüncü öyrənmə tərzimiz kinestetikdir. Kinestetik deyəndə toxunma duyğusunu nəzərdə saxlayırsınız. Biz kiçik və böyük motorika danışmışdıq yadınızdadırsa, bədən kinestetiklərdə. Bax, bu ora aiddir. Yəni, hərəki fəaliyyət zamanı öyrənmə, rol oyunlar zamanı, simulyasiyalar, senarilər canlandırmaq, laboratoriyada işləmək, hərəkət etmək, rollu oyunların birbaşa digər formalarına aiddir ki, hərəkət zamanı şagirdlər öyrənirlər. Eyni zamanda kiçik motorika zamanı əllə kəsmək, doğramaq, yapışdırmaq, puzzle yığmaq, konstruksiyaları yığmaq, detalları bir-birinə birləşdirmək. Yəni, toxunaraq əl işləyir, hissiyyat orqanı olaraq əl işləyir. Onlar toxunaraq qavrayırlar. Ona görə də hərəki qabiliyyət burada çox güclü rol oynayır. Bədən kinestetik öyrənmə tərzinə, kinestetik öyrənmə tərzinə malik şagirdlər mühazirələri və yaxud şəkilləri və yaxud da ki, musiqini filan eşidərək dinləməyi çox da xoşlamırlar. Onlara ancaq hərəki fəaliyyət lazımdır. Bir də öyrənmə tərzinin dördüncüsü oxuyub yazaraq. Bunu biz daha çox lingvistlərə aid eləyəcəyik. Çünki söz ehtiyatı, terminlər,
aparıcı söz ehtiyatlarından istifadə etmək burada nəzərdə tutulur. Oxumaqla öyrənənlərdir, yəni oxuyurlar, danışırlar, hekayə qururlar, əsər yazırlar, bundan başqa qeydlər aparırlar, gündəlik yazırlar. Bunlar ən çox kitabxanaya getməyi xoşlayırlar, öyrəndikləri ilə bağlı qeydlər aparmağı xoşlayırlar, mətnləri öz sözlərinə, yəni öz söz bazalarından istifadə edərək danışmağı xoşlayırlar, yazmağı xoşlayırlar. Belə, sonda onu demək lazımdır ki, yenə də başda dediyimə qayıdıram, əgər biz dərsi bir metodla, bir öyrənmə tərzinə uyğun keçsək, yalnız bir öyrənmə, məsəl üçün, oxuyub öyrənmə metoduna uyğun keçsək, digər öyrənmələr pasiv qalacaq. Onlar tam qavramaya nail ola bilməyəcəklər. Ona görə də mövzumuzun sonunda sizin üçün gözəl bir test verilib. Özünüzün malik olduğunuz öyrənmə tərzini müəyyənləşdirirsiniz, qeydlərinizi aparırsınız, nəticəni çıxarırsınız, dərsdə mənə bunun haqqında məlumat verəcəksiniz hər biriniz. Fikrinizi alacağım ki, sizin şəxsən sənin öyrənmə tərzin hansıdır və necə effekt verir. Ondan sonra mövzunu gözəl öyrənirsiniz və şagirdlərə bunu gözəl şəkildə interaktiv dərs zamanı tətbiq eləmək lazımdır ki, hər cür öyrənmə tərzinə malik olan şagirdlər üçün dərsimiz gözəl keçsin, effektiv keçsin. Bu qədər dərsimiz, sizə uğurlu öyrənmə, oxuma saatları diləyirəm.